3 ildir biz su üçün demək olar ki Allahdan başqa heç kimi çağırmamışam. Şükür Allaha, Allah kömək olsun. Bu il təzə icramız, bu su çəkənlər hər kimdirsə, hansı şirkətdirsə, Allah onlara kömək olsun. Su elə bir şeydir ki, hər bir yerdə lazım olur. Susuz biz demək olar ki, yaşamamışıq, sürünmüşük. Şükür Allaha ki, bu təzəlik ilə bizə kömək elədi bu su idarəsi. Su çəkildi, sumuz var. Evdə su işlətirik. Mətbəxtdə su işlətirik, hamamda su işlətirik. İndi təzəlikcə, məsələn, suumuz var, ağaclar da əmələ gəlir.